Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Həbsdə olan meyxanaçı Rəşad Dağlının bir neçə il əvvəl Hacı Şahin Həsənli barədə dedikləri yenidən gündəm olub. Lend Az xəbər verir ki, meyxanaçının sözlərinə görə Hacı Şahin illər əvvəl Yasamalda gənclərin pis vərdişlərindən uzaq durmasında böyük rol oynayıb. Müsahibə zamanı Rəşad Dağlı Hacını görəndə günahlarımdan utanıram. Kərbala hadisəsi dövrümüzdə olsaydı, onun yanında olmaq mənim üçün şərəfli olardı, deyə fikir bildirib. Qeyd edək ki, ilahiyyatçı Hacı Şahin Həsənli bugün səhər saatlarında ürək tutmasından vəfat edib. Allah rəhmət eləsin.